Ə, salam, əziz vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Hörmətli Azər Fird maliyasının üzvləri. Mən məcburam indi sizin gözləmədiyiniz bir vaxtda efirə çıxım. Elə bu dəqiqələrdə xəbər aldım ki, Nəmanovun İcra Hakimiyyətinin bütün əməkdaşları və polis tökübləri mənim evimin qabağına və evimi söküllər. Daha doğrusu, qərar veriblər ki, evdən çıxmırsınız. Biz e, buranı sökməliyik əgüb e, dəyəgələdə artı boşaldılar. 1-ci, 2-ci mərtəbədə e, olan əşyaları. Orda mən kirayə vermişdim o 1-ci, 2-ci mərtəbəni. Köçürənişlərə çıxadılar və uşaqlarıma da təhsilıblar ki, 3-cü, 4-cü və 5-ci mərtəbələri yəni uşaqların hamısının adına qopçalı çıxarışdı evlərdi. Onları təzəri boşaldın və uşaqlarım tələb eləndik, bəs məhkəmə qərarı, deyibləcə hər şey hazır olacaqdır, məhkəmə qərarı da hazır olacaqdır. Və biz bu evi söyməli, tapşırıq belə gəlibdi. Tapşırıq hardan yuxarıdandır? E, mən istəyirəm ki, Azərbaycan xalqı bilsin. Mənim qatı ilə heç bir problemimiz adam yoxdur. Yəni bunlar əşiq zəhmət oğlusa. Bula elə bilərlər ki, guya mənə bu qaydada təzyiq eləməklə bu mübarizəni biz dayandıracağıq. Qətiyən. Əziz vətənlər, dəyərli dostlar, bu mübarizədə nə mal, nə mülk, nə ailə, nə uşaq, heç bir şey bizim qarşımızı kəsa bilməz, qətiyyəm. Bizim həyatımız o 4 divardan ibarət betondan, nəvin daşdan deyil, qətiyyə. Təsəvvür edin ki, bu günləri Suriyada 10 milyondan çox adam vətəni tərk eləyib. Bu adamların malı-mülkü dağıdılıb. Başlarına bomba yağır qaçqındılar, evdə eşidilirlər. E, mən əvvəlcədən bütün bu şeylərə hazıram, mənim övladlarım da başa düşdülər ki, nə baş verir. Hətta sabah mənim övladlarımı qüllələsələrdə öldürsələr də, onlar hamısı şəhidlər. E, şükür Allahın böyluğuna. Qurani-Kərimdə həmişə mən sizə tez-tez xatırladıram. Belə bir aya var, deyir sizə ziyanı görsənən şey bəlkə də xeyrinizədir. Sizə xeyirli görsənən şey bəlkə də ziyanınızdır. Onu mən bilərəm. Ə e, və dostlar mən burdan sadəcə olaraq bu baş verənlərlə bağlı məyinin aydına gətirmək istəyirəm nə baş verib e, mən axşam onsuz da canlı efirdə bu barədə geniş danışacağam siz namizə məndən xahiş edirəm təcrübə paylaşasınız e, mümkün qədər çox yayasınız bu məlumatı mən axşam xalqa deyəcəyəm ki, mənim adına yazılan mənzillər nə mənzillərdir, kim-kimdir, nədir, hər halda oyunqanlar göstərdiklər ünvanla xəyal yärin ki ünvanlar deyillər. Orda insanlar yaşayıdılar. Çıxıb hər bir adam özü yəqin deyər ki, uldə yaşayın kimindir, o ev kiminkidir. Mənim 5 saylı xəstəxananın qarşısındakı evim rəsmi deməli orda oğlun sökən firmanın iştiraki ilə hesablanmışdı. Bizim aramızda rəsmi müqavilə var. Düz 650 kvadrat e, qanuni çıxarışda olan qurşada olan sahə ver faqtı gəməmin istifadəyində olan sahədir. O nəvəsində mənə o vaxta ya 20% artıq ilə həmin yerdə tikilən binada, yəni 5 taylı xastxanaya və üzbəz binada mənzil təklif etmişdilər. Ya da kənarda daha çox sahə, yəni 50% artıq ilə. Mən də razılaşmışdım ki, nağd olsun, soğan olsun, nə nağd olsun. Ona görə də o montində olan parkın yanındakı ortası 10 mərtəbə qıraqları 5 mərtəbəli bir yumru bir evəzə bina var idi. Dedim nağdə olsun. Çünki mən gözəl başa düşürəm ki, ölkədə nə vəziyyətdir, rejim hərən dəyişə bilər, firmalar hərən bankrot ola bilər və ona görə də orada 50% artığına artıq yer aldım. Deməli onun 5 mərtəbəli binanın o yumru hissəsi ki, va sol tərəfdə onun 1-ci, 2-ci mərtəbəsinə mən əvvəlcə obyektlərimin əvəzinə görə obyektimi verdilər, 3, 4, 5-ci mərtəbəni də Yaşar Şeyx kimi cəmlisi mənə verilən sahə 1050 kvadrat olub bu vaxt. 1050 kvadrat. E, mənim əvvəl sökülən evimin qiyməti 2 milyon 289 min manat olubdu. 2012-ci ilin yanvar ayında bağlanmış müqavilədir. O qiyməti də e, tərəflər özləri müəyyənləşdiriblər, imzalayıblar, pesat deyiblər və s. Mənə verilən həmdəkanın isə maya dəyəri 600 min olubdu. Əziz vətəndaşlar, Tikintini ilə məşğul olanlar gözəl bilirlər ki, orada deməli maya dəyərə kvadratının tikintinin 250 manatdan 600 manat arasıdır və mənə o vaxta hazır evdə verməmişdilər, sadəcə tikini verdilər. Özüm trubunun üstündə tikmişəm, təmir eləmişəm və s. söhbət ondan getmir. Söhbət bu dəqiqə həqiqətdən getmir ki, mənə neçəyə veriblər, mənim nə qədər milyonlarla mülküm var, yoxsa yox. Bunu mən bu gün axşam saat 21:00-da ətraflı hamısının bir-bir izləyəcəyəm. Və o xaricdən oturub danışan yoldaşdaşı var idi. Qurban Məmmədovunam 50 milyon dollarlıq mülkü var, sonra 25 milyon elədillər. İndi də 11 mənzil, 5 mərtəbəli, nə bilim, obyekt heyiblər, nə ediblər. Bütün bunların e, heç bir mənası yoxdur indi baş verən hadisələrlə bağlı. Nə mənada mənası yoxdur. Rəğimi narahat edən mənim malım mülküm deyil. Mən mal mülk hərisi olmamışam e, və uşaqlarıma da təhsilməsəm ki, çıxsınlar. Çünki hökumət göstəriş veribdi ki, ev sökləcək. Binanın, deməli, tikilən binanın e, səva soçələlərində 5 mərtəbəli yumru istəklər var. Üz istəyirəm desə məna. Yəni e, bunlar Mən üzr istəyirəm, mənə zəhk geldi deyəsən. Diyandı. Dostlar, mənim səsim gəlirmi? Görünüt normaldımı? Mə? Dostlar, mən burada nə demək istəyirəm? Hakimiyyət bə məna belə təzciləmayla eləməklə... Ay mənim e, bu bu dəqiqa hal-hazırda evimin birinci ikinci mərtəbəsini sökürlər. Köçütdülər, göstəriş verdilər ki, sökəcəyik buraları. Evləri də boşaldın, xoşluğuna gəl burada sökəcəyik. Siz bilirsiniz də, bu rejim özləri qiflərini, malı mümkün partlatmaqda, dağıtmaqda mahirdir. Amma buradan mən müraciət edirəm Eləməliyevin şəxsən özünə və bu əməliyyatı keçirənlərə. Mən ə, qətiyyən narahat deyiləm siz maraqətlərinizdən. İstəyirsiniz partadan, istəyirsiniz bağlarımı da öldürün. Bu mübarizədən geri durdu yoxdur. Mən vətənimə, mən xalqıma orda betona, nə bilim dörd divara dəhşəəsi deyiləm. Mən sadəcə olaraq istəyirəm burdan bir nümunə olaraq suruşdururam. Mən çox hazırlıqlı çıxmışam, əfirə. Mən evdən araşam sizlə burda ofisə uzaqdır burda. Burda gətirmək üçün yerə bir saat yarım vaxtdırəm. Haqq bilməlidir ki, öz haqqı uğrunda mübarizədə, ay nə məni işdən çıxadılar, uşağımı öldürəllər, malımı mülkümü aldılar. Belə şeylərə bunə məyumuz qatın. Bəyax mən Sözüm yarımçıq qaldı. Suriyada eee 10 milyondan çox adam malın, mülkün qoyub, digər gün düşüb. Düzdürmü? Bu günləri bilirsiniz. Türkiyədən, Yunanıstandan, Şərqdən insanlar nə çəkirlər. Mənim də ailəm onlardan biri. Məndə onlardan biri. Yusup bir edidim ki, bomba düşübdü Bakıya. Mənim evimə balalarım evsiz qalıbdır. Amma buradan mən istəyirəm xalq bir şey bilsin ki, 5 illik xəstəxananın qabağında mənim sökülən evimi vermədən, qaytarmadan bu gün mənim uşaqlarımı çölə atdılar. Bu məni narahat eləmir. Şükür Allah, Uğuday ev var, ki, bacıda kirə tabı yaşayacaqlar. Amma bu rejimin mahiyyətindən xəbər verirsən vətənlər, başa düşün, bilin. Bu rejim Erməni rejimidir, düşmən rejimidir. Mən bu gün səhər səhər məlumat aldım ki, bu Həsən Mirzəy var. Tanışsınız da Həsən Mirzayev, Abidə dərsləyəndə 90-lılardan biri. Onu bizim İravan zəhməti əla tanıyır. Əli Naqəvin qan atası. Həsən Mirzayevin arvadının səndə mə Erməni olduğunu çoxdan bilirmiş. Yəni bu gün də Azərbaycanın təhlükəsizlik orqanları rəhbərliyi ilə adamın uşaqlarının nanəsi Ermənidir. Məsələ budur. Azərbaycan da Tamamilə ölkəmiz işğal altındadır. İnsanları necə edirlər? E, Azərbaycan da 100 minlərlə mənim övladım kimi uşağın evi yoxdur. Mənim övladım oradan biri nə olacaq ki? Mənim 62 yaşım var. Azərbaycanda mən yaşda, məndən də yaşlı 10 minlərlə adam var ki, evi yoxdur. Ki o, mənim evimi söyməyə bula məni niyə necə edirlər ki? Söchün dağdın özü bilərsiniz. Uşaqlarıma da təhşirmişəm ki, ev əşyalarına el vurmasınlar. Görçülə sənətlərin, bir də mənim kitablarımı və çıxsınlar. Gedin dağıdın. Gedin o nə o mənə o mebel lazımdır, nə o soyuducu heç də lazım deyil mənə. Əziz vətənlər, millət olaraq biz, əgər belə bir məqamda yerə deyirəm malımıza, mülkümüzə boynayıb, uşağımızın, nə marvadımızın, övladımızın başı qalacağından qorxub Vətənimiz uğrunda mübarizədən yayınacağıqsa, daş bizim millət başımıza. Bu mübarizədə geri çəkilmə söhbəli yoxdur, olmamalıdır. Bunu amı bilsin. Bundan sonra İlham Əliyev, mən sənə qarşı bu günə qədər olduğundan 10 qat artıq mübarizə aparacağam. Və mənim xalqım sənin bu murdar alçaq niyyətini, xislətini də bir daha görəndə biləcəkdir. La fəlla. Bu deyib bir şey yoxdur. Əslən vətənlər, çox vaxtınızı almaq istəmirəm. Mən sizdən xahiş eləyirəm Video'nu yayın bu axşam saat 21:00-də mən sizə qoyacağam ifrar. Onlar deyirsən başlayıblar. Deyənmədən mənim haqqımda məlumat yayımlayırlar ki, göməndən milyarderəm orada. Mən 15 dəran mənzurum var, nəyim var. Elə eşidəndən qabaq bir nəfər mənə zəng elərdi. Dedi ki, çarxana nə bilərəm bu ünvanı veriblər burada. Məmmədov Elnur Qurban oğlu. Adam özü mənə zəng elərdi. Keç ki mən falan kəsəm. Məmniye ad ünvanımı yazıblar sizə ora. Mən sənin oğlunam? Sən mənim dedəmsən? Hə, yəni bunlar deməli Məmmədov Elnur, Qurban oğlu, Məmmədov Elnur da tapılırlar sırfla mənim adımı. Ya şəkildə nə bilim məktəbətdə torpaq və nə var, bütün bunlar hamısı iqtisadiyyatı onu hazırlamaq idi ki, mənim gə evimi sövsünlər. Burada mən xalqıma müraciət edirəm, bilirsiniz. Heç bir təzyiq məni bu mübarizədən saxlaya bilməz. Evimi də sövsələr Balalarımı həbs eləsələr də, diqqəti doğrəsələr də, sevgili peyğəmbərimizdən bilmirəm nə dərəcədə səhihdir, mən bunu səhihədirs kimi oxumuşam, e, soruşundacıya ki, peyğəmbər. Düşmən bizdən əsir götürdüyü qız-gəlini, xəstəni, qozanı qoşunumuzun ön səddinə düzüb üstümüzə gəlir. Qərar, fətva, nə olmalı, nə eləməli deyib burun, onda şəhiddilər. Bu günənsə vətənlər, mənim balalarım da, malım, mülküm də şahiddir. Qurban olsun müllətə boş şeydi onlar. Mənim sadəcə olaraq burdan sizə demək istədiyim nədir? Mübarizədən heç bir halda yayımır olmaz. Biz əgə bu gün evimizə, malımıza, arvad uşağımıza görə mübarizədən yayınacağıqsa, inanın mənə. Onsuz da gec və ya tez o evi də tərəcəyik, uşaqı da tərəcəyik. O baralan gələcəyi olmayacaqdı. Vətən yoxdursa, Dövlət yoxdusa, xalq iradəsinə söykənən rejim yoxdusa hakimiyyət ölkədə, orada sənin övladının da gələcəyi yoxdur, mal-mülkündə təminat yoxdur. Amma vətən varsa, dövlət varsa, xalq iradəsinə söykənən hakimiyyət varsa, orada sənin balanın da gələcəyi var, mal-mülkünün təminatı var, qorunma yeri var. Təsəvvür edin ki, bu adamlar heç bir məhkəmə qərarı olmadan bu gün deməli 6-cı gündü də, şənbə gündü. Uşaqlarıma deyiblər ki, məhkəmə qərarı da hazırdır, göy müqavilələrin ləğvi. Mənim də kubçalarım var, çıxarışlarım var. Hamsı hazırdır, ona görə də sökəcəyik biz buraları. Görəsən o hansı hakimdir, o hansı məhkəmədir ki? Məni məhkəmə çağırmadı. Mənim burada nümayəndələrim var. Çıxanda o vaxt etibarımı vermişəm hamıya. Bu məhkəmə mənim uşağımı heç vuracaq məhkəmə çağırmadan, araşdırmadan Mənim sökülmüş evimi özümə qaytarmadan necə mənim uşaqlarım evdən çıxa bilərlər? Mənənsiz çıxa bilərlər. Dostlar, çıxa bilərlər. Bir də demişəm, məsəl, xatırlayırsınız? Eee, bir padşahın gözü düşür bacısına, bacını almaq istəyir. Bunu qandıra bilmirlər ki, hə, kişi bacı almaq günahdır, haramdır, olmaz belə şeylər. Çağırır o vəkilləri, qaziləri, şey xeyir, mən bilmirəm, tez onun qanun tapın ki, mən bacımı alım. Başlayır boynun vurmağa bütün bu qazilərin, vəkillərin, huquqşünasların. Axırda baş qazı görür ki, yo bu gedişlə ölkədə huquqşünas qalmayacaq. Gedişə sax olsun. Mən tapmışam bir qanun var. Ala bilərsən, bacını da ala bilərsən, ananı da ala bilərsən, qızını da ala bilərsən. Dildən de doğanın, deyir o vaxtı bizim şahlığın əsası qoyulanda belə bir qanun qəbul olunub ki, bu padişah nə istəsə eləyə bilər. Ona görə də o qanunla istina edir, ana bacı var. Bu gün İləməliyev, həzm vətənlər dəyər dostlar, məhz o qanunla hərəkət eləyir. İləməliyev, sən ananı da ala bilərsən, bacını da ala bilərsən, qızını da öz orbada eləyə bilərsən. Hər şey elə bilərsən sən. Amma bütün mullar hamısı müvəqqətidir. Bülə, bütün mullar hamısı sənin hakimiyyətinin sonuna qədərdir. O son isa çox yaxındır. Heç nə otub eləmə. Əsl mətnlərdədir dostlar. Məns nahamızı mübarizə çağırıram, mübariz olmağa çağırıram. Yəni deyirəm, heç bir mal-mülk, heç bir şəxsin marağı bizim xalqın hüquqları uğrunda mübarizədən yayındırmamalı və çəkindirməməldir. Burada gözəl bir gözməl şey istəyir, tüprümü qızıl tezdəki çınaqan qusasan. Bəli. Necə ki bu Azərbaycanda normal hakimiyyət qurulmayıbdı. Necə ki bunun məhkəməsi bu qaydada o dəyənək kimi istifadə olunur, cəza dəyənəyi kimi. Bu ölkədə yaşamağın mənası yoxdur. Biz bu ölkədə rahat insan kimi yaşamaq istəyiriksə, ilk növbədə özümüzə normal hökumət qurmalıyıq, dövlət qurmalıyıq, normal məhkəmə sistemi olmalıdır. Yoxsa paçan fankdan xoşuna gəlmədi, bunu evin gedin soçun. Bunu dəblə həbs eləyin, ciminə nəşətə neyin, neyin bu, belə olmayacaqdı. Hamınız da mən uğurlar arzulayıram. İnşallah saat 21:00-da görüşməyə ümid edirəm. Çox xahiş edirəm. Paylaşın, bəyənməyin ki, daha çox insan bizim bu axşamki söhbətimizə baxabilsin və axşam mən lazımi mesajları hamıya verəcəyəm. Və subutlarla da mən göstərəcəyəm ki, kimdir və bu dəyərgə qoşulub bu kampaniyaya, mənim Əliyevin şaparan o Əliyev var ha, Taraqan. Dünya qarası siyasətçilər, o saytlar, o bloqerlər Buların hamısının agent olduğunu mən sizə sübut edəcəyəm. Bu adamlar hamısı hakimənin nökərlidilər, tula kimlə qulluq eləyirlər. Bu günə qədər yalan böhtanla işlə aparıblar, mənim əleyimə ağzdanı gələn yazıblar. İndi də keçəndə nəticənin səsinlə görsünlər ki, kim kimdir. Hər halda ə, mənim övladlarıma orada kirayə ev verməyə kişilər tapılar. Biz onun eləyəcəyəm, özü tapşırıq vermişəm mə uşaqlarıma ki, heç nə vurmasınlar. Görsünə bir dənə sənətlərim, kitablarım çıxsın əvəz alam. Hamısına verdim mən Eləməyevə. Aparsın, nəənə istifadə eləsın, canı sağ olsun. Və burdan da xahiş eləyirəm, axşam efirdə mənim adıma yazılan o ünvanlar ki var ha, o ünvanlarda yaşayan insanlar bir-bir hamı zəng eləsin, kim olduğunu efirə desin. O onunluğu yoxsa məndir. Mən sizə həmin övülləri verəcəyəm şəhədlərə, qəzillərə. Yox, onlarınsa desinlər ki, "Xeyr, Qurban Məmməd, mən sənin oğlum deyiləm. Mən sənin qızın deyiləm. Bu ev mənimkiydi." Oldumu, dostlar? Təşəkkürlər çox sağ olun. Get, hələlik. Saat 21:00-də görüşmək ümidi ilə sağlıqla qalın. Qurban, bunu gücləndirmək üçün belə danışanda arxa başı gəldi. Bir dəqiqə görüm. Danışdın, heç o bax